Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Diva Aygün Kazımova yeni il gecesi səhnəyə çıxıb. Aygün Kazımova səhnədə olarkən iki dəfə geyimini dəyişib. O, geyim tərzləri ilə hər kəsin diqqətini cəlb edib, hər kəsin marağına səbəb olub. Aygün Kazımovanın sözü gedən görüntülərini sizlərə təqdim edirik. Buyurun, izləyin. Videolarımı bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.